Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İllərdir Azərbaycanda ən aktual məsələlərdən biri uşaq pulunun bərpasıdır. Uşaq pulu əsasən dövlət tərəfindən ailələrə övladlarının ehtiyaclarının qarşılanması üçün verildiyi bir müavinət növüdür. Bu yardım əsasən dünya ölkələri və qonşu dövlətlərdə maddi cəhətdən problemi olan uşaqların daha sağlam böyüməsi və həyatını davam etdirmələri üçün verilir. Bildiyimiz kimi Azərbaycanda uzun illərdir uşaq pulu ləğv edilir. Hər il aktuallaşsa da bu istiqamətdə müəyyən bir nəticə əldə olunmur. İqtisadçı ekspertlər bu yardımın bərpa edilməsini dövlət büdcəsinə ağır yük gətirməsi ilə əlaqələndirilir. Lakin sosioloqlar bu yanaşma ilə razılaşmır. Onlar düşünür ki, bugün əhalinin sayının artmasını istəyiriksə, mütləq uşaq pulu verilməlidir. Bəs Azərbaycanda 14 yaşına qədər uşağı olan ailələrə 120 manat məbləğində uşaq pulu verilə bilər? Mövzu ilə bağlı son xəbər azda danışan sosioloq Əhməd Qəşəmoğlu deyib ki, hər dəfə bu uşaq pulu məsələsi gündəmə gələndə ölkədə bir problem yaranır. Dərhal deyilir ki, fond bu pulun bərpasına çatmır. Sanki bu məsələyə qarşı səhlənkar bir münasibət var. Amma ölkədə doğrudan bir çox uşaqların bu pula böyük ehtiyacı var. Amma birdən deyəndə ki, bu pul bütün uşaqlara verilsin, sonra hesablayanda görülür ki, büdcədə uşaq pulu üçün çox pul lazım olur. Həqiqətən hesablanmış məbləğ böyük olur. Mənim fikrimcə buna differensial yanaşma lazımdır. Elə ailələr var ki, orada maddi imkanlar normal olduğundan onlara uşaq pulu verilməsə elə böyük problem olmur. Əlbəttə ki, onlara da bu pul verilsə mənəvi cəhətdən yaxşı olar. Amma indi əgər ölkənin imkanı yoxdursa, təbii ki, bu pulu hamıya verə bilmərik. Sosioloqun sözlərinə görə bu baxımdan məsələyə real baxmaq lazımdır. Elə uşaqlar var ki, onların bu pula çox ehtiyacı var.